İki dəfə Sovet İttifaqı qəhrəmanı olmuş general-mayor Həzi Aslanovun bu il 110 illiyi qeyd ediləcək. 35-ci tank briqadasının komandiri Həzi Aslanova 1944-cü ildə Belarusiyada Baqration əməliyyatında şücaətinə görə ikinci dəfə yüksək ad təqdim edilsə də, SSR hərbi rəhbərliyi bunu qəhrəmana təqdim etməyib. Həzi Aslanovla bağlı təqdimatın əsli məhv edilərək təhrif edilmiş təqdimat yazılıb və buna görə də ona qəhrəman adı verilməyib. Onun ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adına layiq görülməsi faktını isə tədqiqatçı jurnalist Musa Bağırovun axtarışı nəticəsində aşkar edilib. Çox axtardım, çox da hər yerə bütün arxivləri gəzdim. Təqdimat tapa bilmədim. Axırda bir nəfər polkovnik Klimenko bunun necə həlak olmağınıza mənə danışdı elədi. Mən sonra gəndə axtarışa başladım arxivlərdə, tapdım. Birinci təqdimat yoxdur. Təzdən ikinci təqdimat yazılır Baqramanın rəhbəri ilə altında. Ona da düşmür, Sovet İttifaqı qəhrəmanı adı. Ona verirlər ikinci dərəcəli Böyük Vətən müharibəsi ordeni. Mən baxdım ki, qardaş, bu qədər iş görüb, təqdimatda bunlar hamısı yazılmıyor, göstərilməyib. Onda Qarbaçovun pomoçniki var idi, Şahnazarov, millət erməni idi. Mən sənədlər apardım onun yanına. Bu başladı, dedi ki, yox, gərək sənədlər təsdiq olsun. Dedim, yolda Şahnazarov, hamı arxivə isnad edir. Arxiv sənədində peçət də var, qol da var, hamısı var. Dedi, yox. Sən gərək gedəsən, o adam var ki, Həzi Aslanovla döyüşüb, onlar bunları təsdiqləsin. Bundan sonra Musa Bağırov Həzi Aslanovla birlikdə vuruşan generallarla görüşüb. Mən məcbur oldum, getdim Kiyevə, Xarkova, Stalingrada, Moskva, hamısını. Tapdım, sağ qalanları tapdım, bunlar hamısı yazdılar, verdilər. Ayrı-ayrı hamısı yazdı, ondan başqa bir də ümumi yazdılar, verdilər ki, biz təsdiqləyirik. Gətirdim, verdim bunu. Şahnazarova. Dedi ki, iki gündən sonra baxarıq. Akaza Şahnazarov bunların heç asını Qarbaçova vermir. Həzi Aslanova ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adının təqdim olunması iyunun 21-inə qədər həll olunmalı idi. Çünki müharibənin 50 illiyinə həsr ediləcəkdi. Bir gündə keçsə, deməli, daha önce ona baxan olmaz idi. Deyəcək, daha önce qutardı, getdi. Mən marşanın nömrəsini verdim Andrey İvanoviç. Bu dedi ki, Andrey İvanoviç dedi, daha dedi, burada bir nəfər sizlə danışmaq istəyir. Mən dedim buna ki, belə-belə məni həbs eləyiblər, mən buradayam, beləyəm. Dedi, heç nə eləmə, sakit orqanla gəlirik. 20 dəqiqədən sonra gəldilər, girdilər rəisin yanına. Nə danışdılar, nə danışmadı, məni azad edədilər. Bunlar sənədlər dəllərində getdilər, girdilər. Çakakvayasada kimisə yanına gəlir, bilmirəm. Qarbaçov məcbur olub, o sənədlərin əsasında qol çəkməyə. Həzi Aslanova ölümündən 47 il sonra 1991-ci ildə ikinci dəfə Sovet İttifaqı qəhrəmanı adı verilib. Onun medalı və ordeni 2 il Musa Bağırovda qalıb. Həzi Aslanova mən medalını da gətirdim, ordeni də gətirdim Bakıya. O vaxt prezident Əbülfəz Elçibəy idi. Gəldim onun yanına, Elçim yoldaş, cənab prezident, bax, bu budur, bunu budur, almışam belədir. Mənə dedi ki, ay Musa bəy, bunun bizə dəxili yoxdur. İkinci dəfə getdim, yenə də qəbul eləmədi. Bu orden də, medal da düz 2 il məndə qaldı evdə. Rəhməti Heydər Əliyev hakimiyyətə gələndən sonra mən buna yaxınlaşdım, dedim buna. Hanı dedi, gətir bura. Gətirdim, onu təhvil verdim ona. Böyük təntənə ilə qəbul elədi, elan elədi. Qeyd edək ki, Prezident İlham Əliyev Həzi Aslanovun 110 illiyinin qeyd edilməsi haqqında sərəncam imzalayıb.